Bu da 21-ci əsrdə Eftazov kəsrinin məktəbi. Baxın, uşaqlar, şagirdlər sinif otağında zontikla oturublar. Burada müəllim necə dərs keçsin, şagird necə dərs oxusun. Baxın, bərbad günündədir sinif otağı. Baxın, yağış çölə yox, içəri yağır. Bak, deyirlər gün-günlə çiçəklənir ölkə. Çiçəklənən ölkənin məktəbi. Bu qədər neft qazı ölkəsində, neftin qazının milyardları hara axır görəsən. Şagird yazığı necə dərs oxusun, müəllim necə dərs keçsin. Baxın, göl durur içəridə. Emin Əmrullayev, budur sənin təhsilin. Təhsil budur, hop, bax, yəqin ki görsənir, yağış necə yağır içəri. Biraz qaranlıq, damcılar necə düşdü, yəqin ki görsənir. Çox təəssüf.